çox insanlarla görüşdüm bu bir neçə gündə, vətəndaşlarla, həm seçicilərimlə, həm ayrı-ayrı iş adamları ilə, həm müxtəlif getdiyim yerlərdə yaxınlaşan insanlarla və doğrudan da özümü müşahidən budur ki, asan xidmətdən kənarda heç nə asan deyil, hər şey çox çətindir. Vətəndaşlar yaxınlaşır sosial yardım almaq üçün. Mən onlara cavab verə bilmirəm və bilirəm ki, o qanunvericilik səviyyəsində hüquqları onların məhdudlaşdırılır və bu məsələni nə qədər qaldırıram da hələ ki, bir xeyrini görə bilmirik. İş adamı yaxınlaşır ki, iş aparmaq üçün ən asan şey ancaq bir MMC-ni qeydiyyatdan keçirməkdir. Ondan sonra heç nə asan deyil. Hər şey məşəqqətdir, çətinlikdir. Ümumiyyətlə, ölkəmizin inkişafı üçün bütün potensial var. İnsanlarımızın xoşbəxtliyi üçün bütün potensial var. Ölkəmizin varı dövləti də var, iradəli insanlar da var, hər şeyi etmək olar. Amma niyə hər şey get-gedə çətinləşir, mən bunu başa düşə bilmirəm. Və bu məsələlər bəzən yerli səviyyədə, bəzən mərkəzi səviyyədə, amma belə görünür ki, bir çox belə üzərindəki kimi ki, məsuliyyəti var ki, bu işi yerinə yetirməlidir. Hər kəs çiynini çəkir ki, mənlik deyil, bəs kimlikdir? Axı, bunu vəzifəli şəxslər yerinə yetirməlidir. Hər bir kəsin üzərinə bir müəyyən məsuliyyət qoyulub, onları yerinə yetirməlidir. Nəyisə asanlaşdırmalıdır. Amma hər şey çox çətinləşir. Mən görürəm ki, çətinləşir. Ona görə də bir çox məsələləri daha da asanlaşdırmaq üçün düşünmək lazımdır. İnsanların həyatını yüngülləşdirmək üçün çalışmaq lazımdır. Biznes həyatını yüngülləşdirmək üçün nələrsə etmək lazımdır. Hər şey çox çətindir. Dediyim kimi, asan xidmətdən kənarda hər şey çox çətindir.